Bəs necə oldu Xalid bəy, sizi saxladılar? Mən işim, burada dayanmışdır, bir neçə namizəd. Gəldilər, yaxınlaşdılar, əl verdilər. Görüşdüm və görüşüb tutan kimi iki nəfər yapışdılar, qolundan apardılar maşını. Sonra şəhərdə fırladı, bayraq meydanında saldılar. Sağ olsunlar, çox normal münasibə göstərdilər və axırda dedi ki, biz sənə deyəcəyik ki, çəkil, getmə dayara, bilmək ki, gedəcəksən. Dedim, onu tezliklə görüşəm, qənərsiz dağıtacaq. Bəs salam, ne oldu? Uşaqlar, başlayaq da. Nəviyə? Başlayırıq. Gedirlər yalnız. Fayətkədə adam var. Var, var. Hə, bəs salam. Fayətkədə adam var. Aziz. Salam, xoş gördük. Siz yoracaq hər gün biraz sağ işlə. Ümid edir ki, anlayışla qarşılayarsınız. Bizim şəxsən sizə qarşı heç problemimiz yoxdur. Üzürlü sayın ki, sizi narahat edirsən. Amma əsl narahat eləmək istədiyimiz, elə deyək, yuxarıdadırlar. Bizim lazımız fərdlərdir və sistemə qarşı. Sistemə qarşı. Bizim heç bir fərdlə lazımız yoxdur. İnsanlara qarşı bir üstlük yoxdur. Narahatçılığımız yoxdur. Sadəcə ki, sistemi ilə quraşdırıblar ki, bugünkü gün bizi çox çətin bir duruma salırlar. Yaxını gəl, bu qar. Biz namizədlər olaraq haqqımızı tələb edirik. Bizim heç bir dövlətlə bir problemimiz yoxdur. Adımızı müxalifət qoyan da var, qoymayan da var. Bizim niyyətimiz haqqın bərqərar olunmasıdır, səslərimizi qoruyuruq. Yətər olur ki, 500 imza toplayıram, ümumiyyətlə seçki günü 700 səs çıxır mənim. Hansı ki, bizi hərbi ilə görüşdürmürlər, Sahib Aliyev və Tərtər rayonundan 1600 səs çıxır oradan, bizə oradan səs çıxmır. Bu demək ki, göstərişlə olan şeylərdir. Digər rayonlar da bu cürdür ki, hansı ki, bir problemlərlə üzləşir. Bu arada mən Mahmudov Ziya Mehracoğlu, Tərtər rayon sakiniyəm, 95 sayılı dairədə namizədiyim. Tərtər namizədləri də buradadılar. Biz Sahib Aliyevə dediyimiz kimi yenə də deyir, rədd ol deyirik. Çünki o burada seçilməyibdir, saxta yolla seçilibdir. Və mənim video çəkilişlərimi onun montaj eləyib efirə buraxıbdır. Bizi 200-lü olaraq cəmiyyətə təqdim edib, bununla bağlı açıqlama verməyini istəyirik. Məzahir Pənaovun da bizlə bu işə məsələyə aydınlıq gətirməyini istəyirik. Xahiş edirik, çatdırasınız, bizə məruzə eləyəsiniz ki, biz burada haqqımızı hər gün tələb eləyəcəyik. Öldüsəz də, döysəz də, qırsaz da yenə də sözümüzü deyəcəyik. Qaradan artıq boya olmaz bizim üçün. Mən bir iki əlavə eləmək istəyirəm. Əliyev Fuqar Sabiroğlu, 95 sayılı Tərtər seçki dairəsindən deputatlar namizədir. Bugün Tərtərdən burada deməli 4 namizəd və 1 namizədin səlahiyyətli nümayəndəsi iştirak edir. Bütün rayonlarda saxtakarlıq olub, o bir başqa, amma bizim Tərtərlə bağlı başqa bir problem də baş verir. Məsələ burasındadır ki, biz Tərtərdə olan saxtakarlıqlarla bağlı Mərkəz Seçki Komissiyasına etdiyimiz şikayətləri ciddi cəhdlə itibat eləmək istəyirlər. Məsələn, Dairə Seçki Komissiyasına şikayət edirik prosedura görə, onlardan bir qərar alırıq, ondan Mərkəz Seçki Komissiyasına 330 km-lik məsafə var da, hər dəfə gəlib getmək olmur. Poçtla müraciət edirik və internet üzərindən sonra baxırıq ki, bizim bütün şikayətlərimiz Mərkəzi Poçtampın mübadilə məntəqəsində yatıb qalır. Mən dünən bunu biləndən sonra gəldim bura, 330 km yolu gəldim birbaşa. Burada sizin deməli dünən bu kanallara müsahibə verəndən sonra, 2 dəfə canlı yayım açandan sonra nəhayət 9-un yarısında Suyuqda, Sazaqda mənim şikayətimi qəbul etdilər. Amma digər namizədlərin şikayətlərini hələ də qəbul etməyiblər. Poçta verirlər, orada itirirlər. Bura gəlirik, qəbul eləmirlər. Məqsəd də nədir? Məqsəd odur ki, Mərkəz Seçki Komissiyası göstərmək istəyir ki, Tərtərdə hər şey yaxşı olub, heç oradan şikayət edən yoxdur. Amma əslində bu belə deyil. Əslində 9 fevralda Tərtərdə əhalinin iradəsi qobud şəkildə, ciddi şəkildə zorlandı,
Tərtərdə üst-üstə 8 səs ala bilməyən bir adama 8678 səs yazıblar. Bu Tərtər əhalisinə təhqirdir. Bunu mən demirəm. Dünən mən burada yenə də iştirak edirdim. Müraciət elədim bizim deməli. Mən danışanda bunu müxalifətə yozurlar. Mən danışanda Sahib Aliyev deyir ki, sizi müxalifət örgədir. Çünki məni bilirsiniz. Namizəd olaraq həm Müsavat Partiyası, həm Hərəkət Seçki Bloku rəsmən dəstəklədiyinə görə onlar məni müxalifət namizədi kimi qabağa verib. Prezidentin yanında özlərini sığortalayırlar. Yəni, ölkənin hakimiyyətində göstərmək istəyirlər ki, Tərtərdə əhali susub, əhali razıdır, bir iki nəfər müxalifətçi var, bunlar danışır. Ona görə mən buradan dünən canlı yayımda səsləndim namizəd dostlara, sağ olsunlar. Bunlar ki, müxalifət deyil, bunlar ki, müstəqil. Sizdə qarşı olan təzyiqlərə polis nə reaksiya bildirib? Hər bir vaxtda müraciət etmişik Mərkəzi Seçki Komissiyasına. Sədrimə zəhirlərini, yəqin ki, kimləti qanunlar, qozurlar, zaxıqda lazım qanunlar da qərar verilir. Yəqin ki, görürsünüz ki, mənə həkimlər icazə vermirlər ki, hələ ciddi işlərlə məşğul olmaq, çünki səhətində də problemlər yaşanır. Ancaq 29-a qədər şikayətlər qərarlar. Məcburam ki, mən o işlər haqqında özüm müraciət edeyim. Yəqin ki, Allaha dua edirəm ki, səhətimdə bir xoşa gəlməz hallar olmasın ki, çünki xalqımız da çox narahat oldu. İstəmirəm ki, onlar məni belə vəziyyətdə görsünlər. Amma əqiqətə bu bir şərəfli yoldur. Mən bu şərəfli yolda inandım, güvəndim, addımladım. Artıq bilirsiniz ki, ikinci dəfədir ki, mən millət vəkilliyinə namizədliyimi irəli sürdüm. Heç peşman da deyilməm. Çox böyük imtihan yolları keçdim. Əlbəttə ki, kimsə əgər dövlətimizin qanunlarını pozursa, o onların öz işləridir. Biz çox alnı açıq üzü ağ şərəflə bu yolda təbliğat təşviqat kampaniyasına başa vurduq. Seçkilərimizi də deyərdim ki, uğurla başa vurduq. Uğurla niyə görə deyirəm? Ona görə deyirəm ki, çünki heç bir qanunu pozmuş hüquqına yol vermədik biz, heç bir zaman. Həmin şəxslər var da hüququ müstəvidə nəsə tədbir görüldü mü? Bəli, əlbəttə ki, hər birinə ayrı-ayrılıqda, hətta ciddi şikayətlərim də yəni ki, özünə qarşı müraciətlərim onu Daxili İşlər Nazirliyinə başqa yöndə olan yəni, hər bir şikayətə Mərkəzi Seçki Komissiyası axır, elə şikayətlər var ki, ora başqa naziliklər baxırlar, qərar verirlər, amma Mərkəzi Seçki Komissiyasında yəqin ki, bizim də dairənin bir qərarı olacaq. Aksiyalar keçirdi, müstəqil namizədlər, yəni spodluqlar əlaqə aksiyalar elədi və hər ikisi həqiqi görüntüsü polis tərəfindən davranıldı. Siz həmin aksiyalarda yeni şikayətçiyiniz, niyə iştirak edirdiniz? Burada ekskluziv var. Niye siz bu ekskluziv? Polis kazalı krasiv. Ana bizim. Yaş içi. Hal-hazırda muhalif partiyada değil, müstəqildir ve belə deyək də ölkənin ali hakimiyyətində dəstəkləyən şəxsdir. İndi bax, bunu danışdırın, görün. İndi bunun da dediyinə görə onlar müxalifətə yozacaqlarsa artıq mənim deməyə sözüm yox. Digər burada namizədlər var, namizədlərin deməli səlahiyyətli nümayəndələri var. Onların böyük əksəriyyəti, yenə deyirəm, bu ali hakimiyyəti dəstəkləyirlər. Rayon hakimiyyəti ilə problemləri olsa da ölkənin rəhbərliyini dəstəkləyən şəxslərdir. Amma saxtakarlıqla bağlı buyurun bunların da fikrini eşidin. 95 saylı
Tərtər seçki dairəsində namizəd Pənah Məmmədov. İlk gündən bu məsələyə qoşulanda məsələ aydın oldu ki, bu şəffaf seçkilər keçirilir. Son anda mən başa düşdüm ki, saxta sözüylə şəffaf sözü dəyişir. Ümumiyyətlə 95 saylı seçki dairəsində tamamilə bütün məntəqələr başda olmaqla dairə saxtalığa başladılar. Əslən təbliğat təşkilat dövründə, sonrakı dövrdə həmin o seçicilərin məntəqələrə gəlməsi, öyrədilməsi və o məntəqələrdə səslərin oğurlanması. Bu faktlar var. 20-yə yaxın ilə mənim müşahidəçilərim aq tərtib eləyib. Yüzlərlə video materiallar var. Hansı ki, deməli o bültenləri torbalara doldurub seçki dairəsinə gətirmək və orada saymaq və s. özlərini başlarını vurur divara ki, bizim bir deməli 28 saylı məntəqədə Əhməd müəllim var. Deməli hansı ki o bültenləri torbaya yığıb seçki dairəsinə gedərkən biz ona imkan verməyəndə öz başını vurdu divara ki, mən öldürmək istəyirsiniz. Mənim dostlarıma, mənim qohumlarıma cavab verirsiniz. Eləcə də 5 nömrəli məktəbdə olan 4 saylı məntəqədə Vüqar müəllim onu faktiki olaraq sayıb, göstəribdir, çəkibdir. Torbanı götürür 939 nömrəli maşınla, gətirir seçki dairəsinə. Yəni saxtalıq külli miqdardadır. Biz günlərin müraciəti mənim şəxsəm, dövlətimiz dövlətçiliyi dəstəkləyən və burada ümumiyyətlə xidmətin dövründə, bütün dövrlərdə tərtərin müdafiəsində iştirak eləmiş bir şəxs kimi. Cənab Prezidentə müraciət eləmək istəyirəm ki, siz nə tər ki, bu son dövrdə, Münxen görüşündə siz Paşinyana o nə tər şillə vurmuşsunuzsa, o şilləni bizim məmurlara bir də vurun. Burada olan, Mərkəzi Seçki Komissiyasında olan məmurlara bir də vurun ki, bu ədalətsizliyə son qoysun. Biz sizi izləyirik, cənab Prezident, sizi izləyirik ki, siz Valdağ görüşündə faktiki olaraq Qarabağın Azərbaycandır nöqtə və nida işarəsi qoydunuz. Siz axırıncı Münxen görüşündə Paşinyana və Qarabağın faktiki olaraq Azərbaycanda qalması haqqında tarixi qərarları göstərdiniz. Paşinyan əvvəldən axıra kimi elədiyi o yalanları aşkara çıxartdı, göstərdi və siz də ona tutarlı cavab verdiniz. Bax, bu seçkimizdə Paşinyan kimi insanların əvvəldən axıra kimi hamısının yalanını axır nəticədə şəffaf seçki olaraq ortalığa çıxartdı. Mən inandım əvvəldən ki, sadəcə olaraq bu şəffaf seçki keçiriləcək. Siz də qeyd elədiniz ki, insanların etimad elədiyi namizədlərə qələbə çalacaq və biz də onu dəstəkləyəcəyik. Ancaq bu belə olmadı. İnsanların sadəcələr döyüb qovaladıqları kətlərdən, məntəqələrdən olan insanlar günləri seçki bülletiyində o qutudan onlarla çıxdı. Bu da bizim bir daha, siz özünüz tərtərdə dəfələrlə olmuşsunuz. Xanım Mehriban xanımla, o Səngərdə olan Qapanlı kəndində, Qarağacı kəndində dəfələrlə olmuşsunuz. Qəhrəman tərtər qeyd eləmişsiniz. Bizim o qəhrəmanlığımız günləri tapdalanır. Bizim orada mənə səs verilən günləri onların yazdığı kimi 2600 səs, hansı ki bu günləri 2600 səs, o 12600 səsdir. Onların adından da mən sizə müraciət edirəm ki, bizim tərtərdə olan bu saxtakarlıq faktiki olaraq göstərilsin, müzakirə olunsun, baxılsın, Mərkəzi Seçki Komissiyasında müzakirə bizim də iştirakımızla olunsun və orada qərar qəbul olunsun. Mən inanıram ki, siz də Paşinyana vurduğunuz o silləni bir daha Məzahir Pənahı da vurasınız. Mən 95 saylı tərtər seçki dairəsindən Mahmudov Ziya Mehracoğlu olaraq sizə bir şey göstərmək istəyirəm və bütün bunun respublikadakı insanların da bilməyini istəyirəm. Buyurun, sizlə bir şey paylaşacaq. Gördüyünüz kimi burada giririk Google'a. Google'a girdik. İnternet var mı? Biz buradan Wikipedia'dan vuracağım bunu. Bak şimdi tamam, Baba Sahib Aliyev yazdım. Sahib Aliyev çıxdı. Vururam, Sahib Aliyev çıxır. Yazır Azərbaycan Eyvazoğlu option 4-5-ci çağırış. Girib baxa bilərlər.
55 yaş. Bak burada yazır. Ermənistan üstə tıklayıram. Baxın. Hayastan, Ermənistan bayrağı, gerbi. Bu da Ermənistanın himni. Amma Sahib Aliyevlə bağlı burada Azərbaycanla bağlı nə bir bayraq var, nə bir məlumat var. Azərbaycan deputatının səhifəsində erməni bayrağı, erməni gerbi, erməni himni varsa, mən biraz burada düşündürücü sualdır. Məzahir Pənovdan da xahiş eləyirəm ki, bu məsələni araşdırsın, Sahib Aliyev kimi adamları bizə sırmasınlar, Tərtər cəmaatının iradəsini əzməsinlər. Biz bu məsələdə cənab prezidentin ədalətinə güvənirik və güvənimiz də sonsuzdur. İnşallah ki, tutarlı qərarı özü qəbul edəcək. Var olun, minnətdaram, diqqətinizə görə, sağ olun. Çox demokratik ailə, müxtəlif partiyaları təmsil edir. Bəli, maraqlısı da budur ki, 1, 2, 3, 4, 5, 6, 7, hələ bizim əlimizdə olan və sübut olunmuş 7 məntəqədə bunun yaxın qohumlarıdır və hərəsi də bir partiyadandır, bir partiyadan katibdirlər. Yəni, çox demokratik ailədirlər, hərə bir partiyaya xidmət edir. Yəni, bu insanların keçirdiyi seçki və İskəndər Əliyevin öz şəxsi dairəsi kimi keçirdiyi seçkiyə biz necə güvənək və necə təminat verirlər ki, bu qohumluq əlaqələri olan insan dairə komissiyasının sədri bizim dünən, yox, ondan qabaqcı şikayətimizə baxıb və şikayətdə deyir ki, bizim şikayət təmin olunmur, bizim təqdim etmək istədiyimiz sübutlar qəbul olunmur və insanlar hazır əllərinin altında rəy var və o rəyə əsasən qərar verirlər. Mənim üçün maraqlıdır ki, belə bir seçki necə keçirilir və bu seçkinin şəffaflığına təminat verir. Adamın 8-6 məntəqədə qohumu var, yaxın qohumu var və hamısı da katib bir MSK-nın üzvləridir. Yox, onlar başa düşdü. Buyurun, buyurun. Qısa bir şərhim olacaq. Siz günəşdən biraz belə dayana bilərsiniz. Belə. Dünən təsadüfən Facebookda Aydın Mirzazadənin yazdığı şərhi oxudum. Orada yazmışdı ki, mənim rəqiblərim təbliğat və təşviqatı düzgün aparmayıblar. Ona görə də məğlub olublar. Hətta yazıb ki, müşahidə, onların cəmi 12 müşahidəçisi olub. Burada ona cavab vermək istəyirəm ki, bizim yetərincə təbliğat təşviqatımız aparılıb Mingəçevirdə. Yəni, necə lazımdırsa, biz yap namizədindən, iqtidar namizədindən fərqli olaraq, biz kimlərisə məcburi şəkildə yığmamışıq idarə və müəssisələrin binalarına, kimlərisə məcburi şəkildə gətirməmişik seçkiyə. Bizim gətirdiyimiz seçicilər öz istəkləri ilə gəlir. İkincisi də müşahidəçiliyə qalanda bizim hər məntəqədə 3 müşahidəçimiz var idi. Mənim özümün ən az 1 müşahidəçim olub hər məntəqədə. 32 müşahidəçim var idi 30 məntəqədə. Bundan əlavə, seçkiyə bir gün qalmış 7 namizəd birləşib müşahidəçiliyi birlikdə apardıq. Biz həmin günü mübarizə apardıq. Sona qədər, ta ki səslərin sayılmasına qədər. Seçkidən əvvəl də ədalətsiz bir münasibət var idi. Seçki günü də oldu bu şəkildə. Total saxtakarlıq oldu, əsas saxtakarlıq oldu ki, səhər-səhər bütün məntəqələrdə bulletinləri saymağa qoymadılar. Məntəqə sədirləri seyflərində gizlədirdi bulletinləri. Sonda da səslərin sayılması zamanı ya Aydın Mirzazadənin xeyrinə artıqlaması ilə sayırdılar və yaxud da əksinə o mümkün olmadıqda digər namizədlərin səslərini Aydın Mirzazadənin xeyrinə sayırdılar. Bu qədər. İndi 5 dəqiqədən sonra qalxıram iclasa. 14 məntəqədən video faktlarla şikayətimiz var. Amma belə bütün 30 məntəqədə saxtakarlıq olub. Bu qədər. Sağ olun. Məlumat var, içəri keçdik.
salam da. Mübarizəyə hazırım. Amma dairə nəticələri ləğv olunmalıdır. İnsanlara haqqı olan səslər aktivlərinə yazılmalıdır. Bu qədər, mənim deyəcəyim bu qədər. Sadəcə onu bildirmək istəyirəm ki, 73 saylı dairənin seçicilərinin iradəsi ilə oynamaq lazım deyil. Onları təmsil edirəm və onların səslərini də sonuna qədər müdafiə edəcəm. Təşəkkür edirəm. Azərbaycan Sosial Demokratiyası adından Katil. 25-ci evi Qasımova deyirəm. Evet, ucadan da. Çox narahat olmuşam bu situasiyadan ki, Azərbaycanda mənim üçün seçki, yəni bir vətəndaş üçün seçki çox əhəmiyyətli bir məsələdir. Yəni, ümumiyyətlə istəyərəm ki, yəni bizi döysələr də, həbs eləsələr də bu daha yaxşı bir şeydir. Amma insanların inamı ilə oynamaq bu çox təhlükəli bir tendensiyadır. Bundan çox narahatam. Yəni, ona görə ki, insanların inamını əlindən alanda bu çox təhlükəli ola bilər və çox narahat verici bir haldır. Yəni, ölkənin həm incəsənət nümayəndəsi, həm də vətəndaşı kimi bundan çox narahatam. Çünki insanları bu dəfə seçkidə inanmışdılar, onlar gəlib səs vermişdilər. Mən özüm də məntəqədə müşahidəçi olmuşdum və insanların səsini qorumaq üçün olmuşdum. Orada doğrudan da insanlar gəlirdilər və səs verirdilər. Və İnanmışdılar ki, bu dəfə seçki başqa cür olacaq, bu dəfə seçki fərqli olacaq, artıq onların istədikləri adamlar seçiləcək. İnsanları inandırdılar, sonra isə bu inanmıyordu və doğrudan da bu çox təhlükəli bir məsələdir. Mən bundan daha çox narahatam və mən ona görə mən də bir vətəndaş kimi Mərkəzi Seçki Komissiyası qabağına gəlmişəm və buradan səslənirəm ki, gəlin bu məsələdə insanların doğrudan da inamını öldürməyək. Çünki bunun sonu pis nəticələnə bilər. Yəni, bundan narahatam. Nəticələrinə ləğ olunması nə qədər baş verməyib, biz mübarizəmizi davam elətdirəcəyik. Özünü buraxmışlar təzədən Milli Məclisə mandat alması bu millət üçün böyük təhdid. Və bunu xalq bu yenidən seçilmiş deputatlara nifrəti belə qoymayacaq. Nəticəsi çox ağır gözlənilir. Bəlkə də İlham Əliyevin sonuncu şansdır bu seçkilər. Və bu seçkilərin nəticələrinin ləğv edilməsini tələb edirik. Salam dostlar. Mən 34 saylı Xətay kimi seçki dairəsindən deputatlıqla namizəd Səməd Rəhimliyəm. Xalq Barovun elan elədiyi aksiyaya uyğun olaraq ona o aksiyaya qoşularaq artıq 2 gündür mən də MÇK-nın qabağına gəlirəm. Baxmayaraq ki, mənim üçün üzrə MÇK qərarı veribdir və bu qərarı biz əsasız məqamımız hesab edirik. Hal-hazırda şikayətimiz hazırdır demək olar ki və bugün ərzində axşam yaxud sabah dilində biz şikayətimizi daha doğrusu ki, gəlsəmizi Bakı Apeksiya Məhkəməsinə təqdim edirik.
məsələ ondan ibarət ki, biz iddia edirik ki, azı 16 seçki məntəqəsində ciddi pozuntular var. Səslər fərqli formada fiks olunubdur, yaxud da ki, protokollar təqdim edilmibdir müşahidəçilərə ki, gələn seçicilərin sayı və səsləri müəyyən edə bilək. MÇK yalnız 7 məntəqə üzrə nəticələr ləğv elədi, qalan məntəqələr üzrə sübutlarımızı qəbul eləmədi. 8 məntəqə üzrə protokol təqdim eləmişdik, orijinal, əsil. Onlardan 7-sini qəbul elədilər ki, bunlar tam doldurulub və fərqlər var. Amma birini qəbul eləmədilər ki, komissiya üzvlərlə biri imzalamayıbdı. Və video sübutlarımız var idi, 8 məntəqədə protokol verilməməsinə dair və 4 məntəqə üzrə isə bülleten sayındakı fərqləri videoya çəkmişdi müşahidəçilər. Lakin bu sübutları da qəbul eləmədilər. Biz məhkəməyə gedirik, amma etiraz üçün həm digər namizədlərə dəstək üçün, həm də ki, öz işimizin əslində MÇK-da həll edilməli olduğunu inanaraq, MÇK-nın hələ də səlahiyyəti qalır ki, bu məsələləri nəzərdən keçirsin, bizim şikayətlərimizdən asılı olmayaraq, öz təşəbbüsü ilə sübutları nəzərdən keçirməklə. Bu məqsədlə biz bura gəlmişik və tək söhbət mənim dairəmdən də getmir, bundan əvvəlkilərdə də bildirdim. Bu seçkilər üzrə bütün seçki dairələrində pozuntular olmasa da kifayət qədər məlumatlar var və bütün seçki dairələrinin nəticələri ləğv edilməlidir. Bütün seçki dairələrinin nəticələrinin ləğv edilməsi tələbi ilə biz bu gün bura yığışmışıq yenidən. Bu seçki olmadı və yeni seçki keçirilməsi üçün əsaslar var. Yəni, bu seçki legitim deyil, bu seçki nəticəsində seçilmiş deputatlar da legitim deyil, bundan əvvəlki deputatların legitim olması kimi. Ona görə də bu qeyd-legitim halın aradan qaldırılması və xalqın əsli təmsilçilərinin parlamentə təmsil olmasına inandığımız üçün buradayıq və gücümüz olan qədər də davam etməyə çalışacaq. Скажу, да сейчас ничего. В прямом эфире. Это жизнь. Ханы яллы. Как ее зовут? Прямой эфир? Thank you.
Çıx bəy, biz sənə Gələn də həvində tanış mədəniyyət festivalı keçirəcəyik burada. Ay lolo mağısı olacaq burada. Ay lolo! Sabah mən də xanımla tanış oynayacam beləlikcə. Onların çaldığı havaya biz heç növ oynayacaq. Mezar bəyə dəvət eləyirəm burdan. Rəsmi surətdə gəlsin bizdə yalqa. Nəsə təhsil. Tərtərlər biz sizlərdə gəlsin. Tərtərlər biz oynamırlar, qoşulun bəy. Biraz yerə keçin. Biraz geniş olsun. Geniş olsun. Gəlsin bizim yanımıza. Əməlimizlə də hərəkət edib yüksək sahib aliyyət kimiləri saxtakarlara yox deyir. Ümumiyyətlə ölkənin rəqsimizi dəyişək. Dəyişək. Çox gözəl dəyişik. Bu yaxında. Siz oynadınız. Lezzet aldınız. Lezzet aldınız. Mezar bəy çox xoş deyir. Lezzet almaq. Lezzet alanda biz burada olanda dəvət edir. Də gəlsin, kreslosunu da götürür gəlsin. Burada bizdən bir yerdə lezzet alsın. Çərşənbələr, qarşıdan çərşənbə axşamları gəlir dostlar, bilirsiniz də? Tongal qalıyarıq. Aa, da yaxşılar. Noruz bayramını burada keçirdəyirik bəylə. Biz bəyi çox istəyirik. Məzar bəyi çox istəyirik, biz də hamımız çox istəyirik. Bunlar məşvərətçilər öz etirazımızı bildirdik. Qışqırmaqdan yorulmuşuq, dövməkdən də yorulmuşuq. Etirazımızı bu şəkildə bildiririk. Təklif eləyirəm ki, düşüb etirazımıza baxsın. Sabahdan tango, samba, bachata. Yaxşı görmüşdür. Tələbimiz var. Sən qovun yığışan cəmaatın yağış piyesindən bir parça. Bir parça oynayasın. Biz də yumruq. Aniden oldu. Aniden oldu. MC yağmış o da.
Yerdə otururuq, oturmamız. Sən bizim üçün bir parça oyna. Fatma xanım da yaxşı. Ödənişdirir bəy. Soluqdan ödəniş edəsiz. Tamaşa biraz. Səs bilirəm, səs effekti olmayacaq. Yaxşı effekt. Biz oturub ağzımızla yaxşı səs çıxardaq. Hətta yaxşı. İmitasiya eləyədi, sən oyna. Ben o yağı söylüyorum. O söyledi değil mi? Ben sen olsun. Orada üç defa yağıştı. Yağış, yağış, yağış. Yani Neysan. Neysan. Yani ben Space'de var onu. Ha? Space, deliden dolu kadar. Ha, haydi. Space'e müsaaden etmek istemiyorum. Ben bağırmam olmuş oldu işte. Ben böyle zaman çıkardım. Gece biz göstermek istedik ki tamaşa tek orada değil. Tamaşa aslında burada. Gece oynuyor. Gece. Gece oynuyor. Gece. Gece tamaşası da var. Gece oynayacak. Efekt olacak karanlık. Burada. Ulduzların altında. Biraz efekt meselesiydi. Ben mesela tamaşa ile ki onun süsü orada. Ben ödemişim de. Ben oynayardım, problem değil. Ama sadece olarak insanlar ki, onlar başa düşmeyecekler ki, hansı... aslında tamaşanın belli olduğunu düşünecekler ama bu bir parça. Ama doğrudan da sen, ben özüm bir vatandaş, bence sənət mühendisi kimi çok narahatam. Ona göre ki, insanların inamı öldürmək olmaz. Yani məhz ona göre de MSK karşısındayım ki, inamı öldürmək olmaz. Çünkü en pis şey odur. İnsanı döyüb de... sonra nə bilim həbs edib bunun altından qalxmaq olar. Amma inamı öldürüb onun altından qalxmaq biraz çətin məsələdir. Yəni İraq olsun, pis hadisələr baş verə bilər. Ona görə məncə dövlət bu barədə düşünməlidir və düşünməyinə ümid edirəm. Düşünməlidir çünki belə gedə bilər. Baxmırlar mənim şikayətimə. Polis işçiləri döyülür, evə girib döyülürlər. Gecəm şikayət edirlər. Səbəb odur ki, yəni evdə bir səs yazılar olub ona görə. Səs yazısı kimdən bağlı? Yəni yoldaşımın o vaxt rüşvət alıbdı polis işçiləri. Ona dair səs yazılar. Polislər rüşvət aldığı üçün bəli. Səs yazısı olubdu. O səs yazısına görə sizin yoldaşınız döyülür. Yoldaşım yox. Məni içə evə girib məni döyüblər. Yoldaşım evdə olmayan vaxt məni döyüblər. Sizi döyüblər. Siz gedib ekspertdən kağız almışsınız. Heç nə, heç yerə aparmayıblar. Heç yerə qoymayıblar. Yalnız orada məni döyüb, təqir edib, təzvirlər altında yoldaşıma qarşı böyüklə mübarizə. Bunu istəyirlər. Sizdən nə tələb edirlər? Məndən yalnız deyirlər ki, necə deyirlər? Məcburiyyət qarşısında eləyirlər ki, o şikayətin yeri götürsün. Bura onun üçün. Məhkəməyə vermişik, məhkəməyə. Məhkəməyə. Məhkəmədə, məhkəmədə. Ayın sentyabrının üçün məhkəmə idi. Ayın 12-si, yoldan 12-si. Amma hələ ki, bütün qərar qəbul edəmdi. İndəlavə sunuqları verdi. 7 məntəqədən açıq təşrib olunmaz, inkar edilməz sunuqlar var. Məntəqə sədirləri, səsləri sayırlar və arpadara aynı gələr. Bir sayı deyirlər, protokollarda başqa sayılarda. Yəni onların da sübutlarını təqdim etdim, götürüblər. Əlavə bir araşdırma olacaq. Əminəm ki, 29-cu zəhərin nəticələrlə olmalıdır. İlkin qərar. Dünən maraqlı bir şey olub, yaxşı ki, xatırlatdınız. Deməli, iclasda deyilir ki,
yekun qərar olmayacaq. Deməli, əlavə məntəqələrdə biz araşdıraq, ondan sonra yekun qərar olacaq. Namizəd kimi mən çıxandan sonra, ATƏT-in təmsilçiləri gedəndən sonra səs verməyə qoyublar, 6 məntəqə ilə bağlı qərar veriblər ki, ləğv olunsun. Digərləri də sonradan araşdırılsın. İndi araşdırsınlar, baxsınlar da yəni. Çünki 6 məntəqədə bozuntu aşkarlanıb və bu 6 məntəqədə Nigar Arpadarayıya yazılan səs 1045 səsdir. Protokollar üst-üstə düşən 7 məntəqədə cəmi 157 səs toplayıb. Əgər hakimiyyət özünə yaraşdırırsa, Arpadarayı Nigarın belə aşağı populyarlığı olan cəmiyyətdə Hadır Əcəbinin 40 ildə topladığı armiya. Heç artırmıyorlar. Yığmaq istəyirlərsə, yəni deputata eləmək istəyirlərsə, göstərmək istəyirlər ki, yanınızda var. Siqaret batmıyor. Bu da polisin artıydı. Yox, gəldim, gördüm, heç nə edə bilmədim, getdim. Polisin artıydı. Yox, gəldə çamı qozola gəlirsən. Onun cəbirdə ki, cəniş olacaq, yəqin. Məsələ orasındadır ki, mən burdan Azərbaycan xalqına mesaj vermək istəyirəm. Siz kim idiniz? Mən Xalid Bağırovam, İnşallah Sahil Lənkəran Astara Seçki Dairəsindən namizədəm. Mən Azərbaycan xalqına burdan müraciət eləmək istəyirəm. Bizim burada dayanışmamızın yeganə səbəbi sahib çıxmamız. Çünki bir xalq olaraq, bir insan olaraq biz həyatımızda olan bir çox şeylərə sahib çıxmamız olmalıdır. Onların başında gələn nəsrlərdən də biri seçkidir, səsdir. Bugün sizin səsinizi oğrayacaqlarsa, sabah malınızı, mülkünüzü oğrayacaqlar, daha ertəsi gün canınızı oğrayacaqlar. Bir gün ayılacaqsınız ki, sahib çıxmadığınız səsinizdən sonra sahib çıxmadığınız ölkəniz də olmayacaq. Bax, mən sahib çıxmaq üçün buradayım. Mənim dostlarım hamısı buna sahib çıxmaq üçün buradayıq. Və mən xalqa səslənirəm, sahib çıxın. Bu ölkənin hər bir şəhəri, bu ölkənin hər bir kəndi, bu ölkənin seçki sistemi, seçki qutuları, seçki qutularında olan səslər sizindir. Sahib çıxın onlara. Bugün onlara sahib çıxa bilməyəcəksiniz. Sabah malınıza, mülkünüzə və canınıza sahib çıxa bilməyəcəksiniz. Mən sizin hamınızı sahib çıxmağa çağırıram. Mən də Xalid bəyindim. Gülər Əliyev, 95 Saadət Tərtib Seçki İdarəsində deputatlar namizədir. Biz bura çıxmamızın, bizim bura çıxmamızın ən ümumdə səbəbi bizə səs vermiş. Bizə dəstək vermiş əhalimizin, seçicilərimizin haqlarını, hüquqlarını, səslərini qorumaqdır. Ola bilsin bizim bu mübarizəmiz nəticə verməyəcək. Ola bilsin ki, biz bu dörd dairədə olduğu kimi bizim dairənin də nəticələri ləğv olmayacaq. Ola bilsin yenə də sahib alıyıb konkret olaraq Tərtərdə üçüncü dəfə yenə dırnaqarası deputat kimi Tərtər əhalisinin iradəsini zorlayaraq yenidən onların dırnaqarası təmsilçisi kimi parlamentdə 5 il orada deməli fon verəcək. Amma bütün bunlara baxmayaraq ən azından biz seçicilərimizə göstərdik ki, biz sizin bizə verdiyiniz səsləri o vaxt təsdiqat vaxtı necə sizə söz vermişdik, sona qədər qoruyacağıq və sonuna qədər də qorumağa cəhd edirik. Bizim əlimizdən gələn nədir?
biz şikayətlər veririk, müxtəlif sizin kimi müstəqil media orqanlarına müsahibələr veririk. Biz kiçik aksiyalar keçirdirik, səsimizi dünyaya çatdırırıq, ölkə ictimaiyyətinə çatdırırıq. Amma bundan başqa bizim əlimizdən gələn heç nə yoxdur. Yəni biz bir ordumuz yox, belə də topumuz yox, tüfəngimiz yox. Bir canımız var, bir səsimiz var, bir deməli savadımız var, bilimiz var. Bununla mübarizə edirik və Tərtər əhalisinə bizə səs vermiş seçicilərə də göstəririk ki, biz sizin səsinizi bax bu cür sona qədər qoruyuruq. Bu soyuqda, sazaqda, dünən mən saat 3-dən deməli axşam saat 9-un yarısına kimi, üzr istəyirəm, axşam saat 6-dan 9-un yarısına kimi burada Mərkəz Seçki Komissiyasının qarşısında olmuşam. Dünən mən öyrənəndə ki, mənim verdiyim, poçtla verdiyim Tərtərdən, Bərdədən göndərdiyim deməli, şikayətlər gəlib mübadilə məntəqəsində, mərkəzi poçtamda qalıb, mən bunu biləndən sonra o 330 kilometr yolu durub qət eləyib birbaşa MSK-nın qarşısına gəlib burada haqq səsimi qaldırdım. Axşam saat 9-un yarısına kimi görüşəndən sonra, 2 dəfə Facebook-da canlı yayım açandan sonra, uzun israrlardan sonra mənim şikayətimi dünən burada qəbul etdilər. Yəni mən göstərirəm ki, mən axıra qədər bu yolda geri dönmək yoxdur, bu yolda yorulmaq yoxdur. Soyuq da olsa, sazaq da olsa, biz bizə səs verən seçicilərin səsini axıra qədər qoruyacaq. Gücümüz çatsa da, çatmasa da əlimizdən gələni eləyəcəyik və sizə də təşəkkür edirəm. Müstəqil meydə olaraq bizə çox böyük dəstək edirsiniz. Sağ olun. Mən də onu qeyd eləmək istəyirəm. Bu günlərin rayonun icra başçısı, Tərtər rayonun icra başçısı Müstəqil Məmmədov ona görə istəyir ki, sahib aliyyət seçilsin. Rayonda ölüm faktları var ki, üstü bastırılır. Ki Müstəqil Məmmədovun şəxsi bazarında üstünə nastil düşüb ölmüş adamı şəhid statüsü verirlər. Qəbir daşında belə şəhid yazılır. Bu günləri Mahmudov Ziyanın haqq sözünü eşitməyə qoymurlar. Sahib Aliyev kimlərini onu görə dəstəkləyirlər ki, bunlar Sahib Aliyev 10 il Tərtərdə deputat olmuş və burada görülən işlərin üstünü ört bastır eləmişdir. 51 işləyirlər. Tərtərin meşəsini talan ediblər, ağacları doğruyublar. Mahmudov Ziya Mehrazoğlu Facebook səhifəmdə bunlarla bağlı bütün hamısını paylaşmışam. Ölüm faktının üstünü bağlamaq, gizlətmək nə deməkdir? Yəni bu xahiş edilən dövlət qurumlarına bunu araşdırsınlar. Müstəqim Məmmədov Sahib Aliyev kimlərin seçilməyi ona sərf etdiyi üçün bütün nə qədər ki dövlət orqanında işləyənlər varsa hamısını cəlb edirlər ki, Sahib Aliyevə səs verin. Əgər səs verməsəz işdən çıxarılacaqsınız. Bu cür olacaq. Əlimizdə faktlar var, video çəkilişlər var. Təqdim eləsək də bunlara bizim şikayətimizə baxılmır. Sahib Aliyevi bizə məcburi şəkildə Tərtər cəmaatının iradəsini zorlayaraq bizə deputat olmağına eləməyə çalışırlar. Ki mən cənab prezidentə burada səslənirəm ki, Sahib Aliyev olmasın. Müstəqim Məmmədov da olmasın. Kim istəyir onu təyin eləsin, amma bunlar olmasın. Yani bu seçkin anlayışıydı. Azat seçkin. Kimdəsən? Tərtər əhalisi. Azat seçkin değil. Azat seçkin olsa. Azat seçkin olsa Sahib Aliyev olmuyor. Bence de təəssüf ki. Sahib Aliyev olmasa Sahib Aliyev nətər demək? Sən Sahib Aliyev siz təyin edəsiniz. Qayıb sizə adam. Valla, indi tatma ol. Qarabağlar kəsə Qarabağa getməyi bacarır. Amma bu vəziyyətdə demokratik çəkilir.